Nikos Ayağı kimi tanınan blogger Nicat Şakirlinin cinayət işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Proses hakim Samir Əliyevin sədrliyi ilə Bakı Ağır Cinayətlər Məhkəməsində baş tutub. Məhkəmə prosesində prokuror ittiham aktını elan edib və ittiham aktında göstərilib ki, hadisə ötən ilin avqustunda qeyd alınıb. Nicat Şakirli içkili vəziyyətdə idarə etdiyi Porsche markalı avtomobillə yük maşına çırpılıb və qəza nəticəsində bloggerin dostu Ruslan Məmmədov vəfat edib. Nicat Şakirli baş verən hadisədə özünü təqsirli bildiyini, lakin hadisələri tam xatırlaya bilmədiyini qeyd edib. O deyib ki, videoya baxandan sonra hər şey yadına düşüb. Nicat prosesdə bildirib ki, həmin gün çay içib istirahat ediblər. Lakin o deyib ki, ona bir məqam qaranlıq qalıb. Belə ki, hadisəni törətməmişdən öncə o içkili olmadığını, bir gün qabaq barlardan birində içki içdiyini əlavə edib. Çıxışına davam edən Nicat bildirib ki, hadisə zamanı vəfat edən Ruslan onun əzizi idi. O deyib ki, kaş o yox, mən ölərdim. O, Ruslan Məmmədovun ailəsindən dönə-dönə üzr istəyib. Növbəti məhkəmə prosesi fevralın 27-sinə təyin edilib. Təqsirləndirilən şəxsin psixi durumunu qeyd elədim, xroniki xəstəliyi ilə bağlı, aldığı travmalarla bağlı, təzədən bu travmaları, belə deyək də, həm təqsirləndirilən şəxsə, həm dostu olan mərhumun ailə üzvlərinə bunu təzədən yaşatmamaq məqsədi ilə xahiş edirəm ki, bu ya qapalı ki...